Elmirə Allahverdi qızı Rəhimova 13 avqust 1941-ci ildə Bakı şəhərində anadan olub. 18 nömrəli məktəbin rus bölməsində təhsil alıb. Gözəl səsə malik olan balaca Elmiranın uşaq yaşlarından musiqiyə böyük həvəsi olub. 9-cu sinifdə oxuduğu zaman Hindistanın o vaxtki baş naziri Cavahirəl Nehru Bakıya qonaq gəlir. Qonağın şərəfinə hazırlanmış konsertdə yeniyetmə Elmira da çıxış edir. Doğma dilində iki mahnı ifa etdiyindən sonra bir mahnı da hind dilində oxuyur. İfa hindistanlı qonağın çox xoşuna gəlir. O öz ölkəsinə qayıtdıqdan sonra tezliklə ölkə başçısı seçilir və Elmira Rəhimovanı Hindistanın ən məşhur ali akademiyası sayılan Rabindranath Tagore Universitetində təhsil almağa dəvət edir. 15 yaşlı gənc Elmira Hindistana yollanır. Gənc müğənni Hind musiqisini öyrənməklə yanaşı, vətəninin nəğmələrini də Hind xalqına sevdirir. O Hindistanda Mirandi, Mira, yəni sənət ilahəsi adı ilə tanınır. 50-ci illərin sonunda Elmira xanım Hind mahnılarının ifaçısı kimi məşhurlaşır. Cavahirlər Nehrunun dəvəti ilə ikinci dəfə də Hindistana səfər edir. Vətənə qayıtdıqdan sonra Elmira Rəhimova Azərbaycan Dövlət Dillər İnstitutu və Azərbaycan Dövlət Musiqi Texnikumunda təhsil alır. Azərbaycan Dövlət Filarmoniyasının solisti olur. Dünyanın 60-dan çox ölkəsində konsert proqramları ilə çıxış edib. 2000-ci ildən Azərbaycan Respublikasının xalq artisti adına layiq görülüb. Xalq artistinin adı Azərbaycan musiqi tarixində qızıl əriflərlə yazılıb. O xalq və bəstəkar mahnılarının mahir ifaçısı olmağı ilə yanaşı, həm də mahnı janrında ilk duet oxuyan müğənnilərdən biridir. Elmirə xanım bir çox sənətçilərlə duetlər ifa edib. Yaşar Səfərov, Əli Mirəliyev, Anatolu Qəniyev, İslam Rızaev, Gülağa Məmmədov. Elmira Rəhimovanın sənət yolunda məhz sənətkarın adı ilə bağlı olan unudulmaz nəğmələr var. Ən bariz nümunə isə bəstəkar Teyman Acıyevin tələbə nəğməsidir. Xalq artistinin karyerasında bəstəkar Ramiz Milişli ilə iş birliyinin xüsusi rolu var. Sənətkarın 1969-cu ildə Hüseyn Seyidzadənin çəkdiyi Dəli Kür filmində ifa etdiyi Cahangir Cahangirovan bəstələdiyi Bayatılar xalqın sevdiyi ifalardan biridir. Xalq artisti həm də gözəl anadır. Bir oğlu və iki nəvəsi var. Yazdım, bu durmadım, bu diyarım, bu diyarım.
kapatmamı deneyim.